Azərbaycanın media platformasında yeni xəbər saytı istifadəyə verilib. Bayraqlar info rəsmi olaraq bu gündən fəaliyyətə başlamış onlayn media resursudur. Saytın qurucusu və redaktoru aməhdər jurnalist Azər Həsrlətdir. Əsasən xəbər ağırlıqlı resursun media siyasəti Azərbaycan jurnalistlərinin peşə davranışı qaydaları çərçivəsində həyata keçirilir. İctimai-siyasi xəbər ağırlıqlı resursda mədəniyyət, ədəbiyyat, iqtisadiyyat, diplomatiya, ekologiya və s. daxil olmaqla geniş əhatəli xəbercilik nəzərdə tutulur. Keyfiyyətə operativliyə qurban verməmək prinsipi ilə işləyən bayraqlar info kənar müəlliflərə daşıqdır. Kütləvi informasiya yaxud da medianın əksəriyyətində şok xəbər, dəhşətli xəbər, sensasiyon xəbər diye başlıqlar en qədərdir. Yəni bu da ciddiyyət deyil. Bu əslində qalanda medianın öz funksiyasından, öz məqsəd və məramından uzaqlaşması deməkdir. Tamaşaçını, oxucunu, dinləyicini aldadaraq yaqod yanıltaraq cəlb etmə cəhdidir. Biz də düşünürük ki, Azərbaycanda artıq keyfiyyət mərhələsinə keçmək lazımdır. Yəni kəmiyyət yetərincədir, hətta arzuolunandan da çoxdur, amma kəmiyyət keyfiyyət məsələsində biz sinifdə qalırıq. Yəni ona görə də biz belə bir resursla ortaya çıxırıq. Xəbər üstünlük təşkil eləyəcək. Çılpaq xəbərlər bərbəzəkdən uzaq, yəni sözçülükdən uzaq. Lakanik kifayət qədər sadə insanların belə başa düşə biləcəyi xəbərləri üstünlük təşkil edəcək. Sayt rəhbərliyi eyni zamanda türk dünyasına özəl diqqət ayırmaqla fərqlənməyi hədəfləyib. Bu da türk dünyasının bəzi güşələrinin Azərbaycan mediasının diqqətindən kənarda qalması ilə əlaqədardır. Biz şikayət etdik ki, məsəl üçün türk coğrafiyasının filan güşəsindən niyə bizi dəstəkləmədilər? Niyə bizim səsimizə səs vermədilər? Biz də həmişə sual veririk ki, biz orayla əlaqə qurmaq üçün nə etdik? Çox zaman heç nə etmirik. Oturub gözləyirik ki, tutaq ki, uzaq Yakutiya-dan bizi dəstəkləməyəcəklər. Tamam, adamlar dəstəkləmək istəyir, amma biz o platformanı yaratdıq mı? Türk dünyasının hər tərəfini əhatə etməylə bir növ Azərbaycanla o görüşlər arasında körpü yaratmağa çalışacaq. Azər həsrət bildirdi ki, yerli jurnalistlərlə yanaşı, xarici ölkələrdə fəaliyyət göstərən xarici jurnalistlər, o cümlədən bir sıra xarici media resursları ilə də əməkdaşlıq ediləcək. Artıq bu istiqamətdə bəzi razılaşmalar əldə edilib. Saytda xəbərlər Azərbaycan dilinin qayda-qanunlarına ciddi əməl edilməklə, qısa və lakonik xarakterli olacaq. Bayraqdar info həmçinin sosial mediada inteqrasiya edəcək. Biz sosial medianın gücündən tam istə şəkildə istifadə eləyəcək. Çünki illərdir şəxsə-mən özüm deyirəm ki, sosial medyaya inteqrasiya olunmayan heç bir media növünün ayaqda qalma imkanı yoxdur. Hətta televiziyaların, radioların belə. Çünki hər kəs bu saat sosial media ilə nəfəs alır. Biz də təbii ki, o vasitə və alətlərdən gimbal istifadə eləyəcək. Azər Həsret bildirdi ki, gələcəkdə multimediya imkanlarından da istifadə nəzərdə tutulub. Bayraqlar info saytının şüarı belədir. Hər zaman öndə. Biz də həmkarlarımıza fəaliyyətlərində uğurlar diləyir və hər zaman öndə olmalarını arzu edirik.